Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. İnsan alverindən zərər çəkmiş şəxslərə inteqrasiya dövründə ödənilən müavinətin məbləğinin müəyyən edilməsi barədə 2016-cı il 17 iyun tarixli qərara dəyişiklik edilib. Publika.az-ın məlumatına görə bu barədə qərarı Başnazir Novruz Məmmədov imzalayıb. Qərarla insan alverindən zərər çəkmiş şəxslərə inteqrasiya dövründə 400 manat məbləğində müavinət 700 manata qədər artırılıb. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün vahid aylıq müavinətin müəyyən edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 23 yanvar tarixli 1206 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərman imzalayıb. Fərmanda qeyd edilir ki, məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün vahid aylıq müavinətin müəyyən edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 23 yanvar tarixli 1206 nömrəli fərmanında aşağıdakı dəyişikliklər edilsin. 1. Birinci hissədə 40 sözləri 60 sözləri ilə əvəz edilsin. 2. 1. Üçüncü hissədə 22 sözləri 33 sözləri ilə əvəz edilsin. İyunun 10-da Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov Sarsılmaz Qardaşlıq 2019 Birgə Döyüş Atışlı Taktiki Təlimini izləmək məqsədi ilə Naxçıvan şəhərinə gedib. Bu barədə Publika.az-a Müdafiə Nazirliyindən məlumat verilib. İyunun 7-sində Naxçıvanda start götürən Sarsılmaz Qardaşlıq 2019 Azərbaycan-Türkiyə Birgə Döyüş Atışlı Taktiki Təlimə 5000 nəfərədək şəxsi heyət, 200-dən artıq tank və digər zirehli texnika 180-ə yaxın müxtəlif çaplı raket və artilleriya qurğusu, yaylım atəşli reaktiv sistemləri və mina atan 21 ədəd təyyarə, helikopter, pilotsuz uçuş aparatı və silahlanmaya yeni daxil edilmiş müxtəlif növ müasir silah və texnika nümunələri cəlb olunub. Təlimin məqsədi qərargahların müştərək döyüş əməliyyatları planlarının hazırlanması, şəxsi heyətin peşəkarlıq səviyyəsinin artırılması və birgə tapşırıqları icra etmək vərdişlərinin inkişaf etdirilməsi ilə Azərbaycan və Türkiyə hərbi bölmələrinin qarşılıqlı fəaliyyətinin koordinasiyasına nail olmaqdır. Sarsılmaz Qardaşlıq 2019 Azərbaycan-Türkiyə birgə döyüş atışlı taktiki təlimi iyunun 11-nə dək davam edəcək. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Azərbaycan Respublikasında təhsil infrastrukturunun inkişafı ilə əlaqədar tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla Respublika ərazisində modul tipli məktəblərin quraşdırılması məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 15 yanvar tarixli 890 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində digər layihələr üzrə dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.16.2-ci yarım bəndində göstərilmiş 18 milyon manat vəsait Təhsil Nazirliyinə ayrılıb. Son illərdə ölkədə təhsilin inkişafı sahəsində mühüm addımlar atılmışdır. Təhsilin normativ hüquqi bazası təkmilləşdirilmiş, maddi-texniki təminatı istiqamətində Azərbaycan Respublikası Prezidentinin sərəncamları əsasında geniş tədbirlər həyata keçirilmişdir. Respublikanın şəhər və rayonlarında 3200-dən çox məktəbdə tikinti, əsaslı təmir bərpa və yenidən qurma işləri uğurla aparılmışdır. Təhsil müəssisələrində informasiya-kommunikasiya texnologiyalarının tətbiqi xeyli dərəcədə genişləndirilmişdir. Yeni Azərbaycan dilinin orfoqrafiya lüğətindən əmək haqqı və türk mənşəli sözlərinin çıxarılmasını düşünürük. Bunu Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutunun direktoru Akademik Möhsün Nağsoylu bildirib. O deyib ki, əmək haqqı sözü əvvəlki lüğətlərdə olmayıb. Misal üçün, 1960-cı ildə nəşr olunan Azərbaycan dilinin orfoqrafiya lüğətinə əsasən əmək haqqı bitişik söz kimi deyil, mürəkkəb sözdür. Həmin söz 1975-ci ildə nəşr olunan lüğətdə də verilməyib. Bu söz 2004-cü ildə lüğətə daxil olub və daha sonra 2013-cü ildə də lüğətə daxil edilib. Bu da sonradan etirazlara səbəb olub. Akademikin sözlərinə görə etiraz edənlər təhsil haqqı və gediş haqqı sözlərinin də yazılış qaydasının necə olduğunu soruşurlar. Hesab edirəm ki, bu təklif uğurludur.
Dilimizdə də bu sözləri təhsil haqqı və gediş haqqı kimi yazılır. Ona görə də biz yeni Azərbaycan dilinin orfoqrafiya lüğətindən əmək haqqı sözünü çıxarmağı düşünürük. Çünki bu mürəkkəb sözdür. Onu cümlələndirəndə əmək haqqları olur, əmək haqqları olmur. Danışan zaman onların əmək haqqları deyilmir. Amma ayaqqabı sözü mürəkkəb söz olsa da cəm şəkilçisi qəbul etdikdə ayaqqabıları kimi yazılır. Əmək haqqı ikinci növ təyinin söz birləşməsidir və bitişik yazılmamalıdır. Bitişik yazılmayan söz də lüğətdən çıxarılmalıdır. Möhsün Nağısoylu bildirib ki, lüğətdən çıxarılması müzakirə olunan sözlərdən biri də türk mənşəli sözüdür. Bu söz də əvvəlki lüğətdə olmayıb. Çünki haqlı olaraq edənlər fransız mənşəli, ingilis mənşəli sözlərin də lüğətimizə daxil olmasını düşünürlər. Ümumilikdə, yeni Azərbaycan dilinin orfoqrafiya lüğətindən minə yaxın bu tipli sözün çıxarılması nəzərdə tutulur. Qeyd edək ki, yeni Azərbaycan dilinin orfoqrafiya lüğətinə əvvəlki orfoqrafiya lüğətində olmayan 4000 yeni söz daxil edilib. Azərbaycan dilinin orfoqrafiya lüğəti təqribən 5 ildən bir hazırlanır, deyə Möhsün Nağısoylu bildirib. Salam, hörmətli Instagram izləyicilərim. Bugün sizə Avropa necə dağılır, onu göstərəcəm. Çünki ASTV belə şeyləri göstərir. Bax, gördüyünüz bu evdə bir Avropalı fermer, bir kəndçi balası yaşayır və yaşamaq üçün, dolanmaq üçün öz bağında istehsal elədiyi bal məhsullarını, mürəbbəsini düz evin qabağında satqığa qoyur. Gəlin. Bax, gördüyünüz bal məhsulu, mürəbbəsini evin qabağında satqığa qoyur. Lakin sizdə sual yarana bilər ki, bəs, a qardaş, bə bunun satçısı yoxdur. Elə ən maraqlısı odur ki, burada Avropada insanlar bir-birinə etibar edir. Və ona görə də əgər mən bu balı almaq istəyirəmsə, pulu sadəcə bu kasiya ataraq balımı götürüb bloka qoydum. Getdim evə. Ya Allah, astəvə. İyunun 11-nə manatın məzənnəsi açıqlanıb. Mərkəzi Bankdan son xəbər nöqtəzə verilən məlumata görə, 11 iyun 2019-cu il tarixindən etibarən rəsmi məzənnə 1 ABŞ dollarına nisbətdə 1 manat 70 qəpik səviyyəsində müəyyən olunub. Qeyd edək ki, 2019-cu il iyunun 10-da da dolların rəsmi məzənnəsi 1 manat 70 qəpik səviyyəsində müəyyən edilib. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Azərbaycan Respublikası hökuməti ilə Səudiyyə Ərəbistanı Krallığı hökuməti arasında müdafiə sahəsində əməkdaşlıq haqqında sazişin təsdiq edilməsi barədə qanunu imzalayıb. Saziş 2019-cu il aprelin 7-sində Ər-Riyad şəhərində imzalanıb. Prezident İlham Əliyev eyni zamanda Müstəqil Dövlətlər Birliyinin iştirakçısı olan dövlətlərin daxili işlər orqanları və daxili qoşunları üçün kadrların hazırlanması haqqında sazişin təsdiq edilməsi barədə qanunu da imzalayıb. Saziş Müstəqil Dövlətlər Birliyi Hökumət Başçıları Şurasının Yalta şəhərində keçirilmiş 2007-ci il 25 may tarixli iclasında imzalanıb. Sabah ölkə ərazisində gözlənilən hava şəraiti ilə bağlı məlumat açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən publika.az-a verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə zəif duman olacaq, cənub küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 20-23, gündüz 30-35, Bakıda gecə 21-23, gündüz 33-35 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 35-45% olacaq. Abşeronun şimal çimərliklərində cənub-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu 21-22 dərəcə isti təşkil edəcək. Cənub çimərliklərində isə cənub-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu 23-24 dərəcə isti təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin axşam bəzi dağlıq rayonlarda şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 33-38, dağlarda gecə 11-16, gündüz 19-24 dərəcə isti təşkil edəcək.